Azərbaycan Güləş Federasiyasının yeni prezidenti müəyyənləşib. Gənclər və İdman Nazirliyinin inzibati binasında qurumun hesabat seçki konferansı keçirilib. Tədbirdə yeni prezidenti təyin etmək üçün seçkilər baş tutub. Nəticələrə əsasən, İqtisadiyyat Naziri Mikhail Cabbarov quruma rəhbər seçilib. O, qarşıdakı 4 il müddətinə Güləş Federasiyasına başçılıq edəcək. Mikhail Cabbarov çıxış edərək ona göstərilən etimada görə federasiya üzvlərinə təşəkkür edib. O, son illərdə böyük uğurların qazanıldığını deyərək, güləşin ənənələrinin kütləviliyinin qorunmasının vacibliyindən söhbət açıb. Güləş bizim milli idman növümüzdür. Güləş bizim qanımızda, bizim canımızda olan bir idman növüdür və bu sahədə Milli Olimpiya Komitəsinin rəhbəri Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin rəhbərliyi dövründə əldə edilən uğurlar bu idman növünün uğurları göz qabağındadır. Və bu idman növündə əldə edilən uğurlar Azərbaycana bu uğurlarla fəxr etmək imkanı verir və yaradır. Daha sonra Dünya Güləş Birliyinin büro üzvü Namiq Əliyev federasiyanın vitse prezidenti seçilib. Ardınca Milli Olimpiya Komitəsinin vitse prezidenti Çingiz Hüseynzadə çıxış edərək güləşçilərimizə federasiya prezidentinə və vitse prezidentə uğurlar arzulayıb.